Sabahınız xeyir olsun dostlar. Bu səhərdə biz yenidən bu studiyadayıq. Bu ayın son səhər mərkəzidir. Bugün biz sevinirik çünki sabahdan artıq həftə sonudur. Biz də siz də dincələcəyik. Sizin üçün sevinirik əslində. İstənilən halda hər kəsə xoş əhval ruhiyyə arzu edirəm. Hava möhtəşəmdir. Bugün biraz təmiz havada gəzin, dəniz kənarına gedin, sevdiklərinizlə zaman keçirin. Arzu edirəm ki, həyatınızda hər şey əla olsun. Sabahınız xeyir olsun dostlar. Deyirlər, insan həyatının yarısını işləməklə keçirir və bugün son iş günüdür. Bu münasibətlə hər birimizi təbrik edirik. Uğurlar, arzu edirəm ki, bugün işlərinizi elə qutararsınız ki, birinci günə heç bir işiniz qalmasın. Və hava möhtəşəm dedi tutu, amma mən buna razı deyiləm. Hava buludludur və haradasa çiskinlidir. Bu havada mənim ürəyimi sıxır. Arzu edirəm ki, belə havada heç birinizin ürəyi sıxılmasın. Bir gram romantika deyilən bir şey yoxdur bu qızda. Sabahınız xeyir olsun. Səhər mərkəzi başladı. Bu indiki cavanlar bilmirəm də indi. Burada bir şehir deyirlər, sevgi etirafı eləyirlər, nə bilim kiməsə zəng eləyirlər. O qaldı sizin zamanədə. Bəli, biz köhnələrdənik. Sabahınız xeyir olsun. Başlamışıq biz səhər mərkəzinə artıq. Bugün qonaqlarımız olacaq. 7 qat dünya çempionu Ümid Məmmədzadə bizimlə olacaq. Yox, mənə nə maraqlıdır? Yaşı bildiyim qədər azdır. 25 yaşında necə 7 qat dünya çempionu oldun? Soruşacağım özünlə, vaxtından əvvəl. Özdə ləqəbi də King Kong-dur. Ona görə romantikaya vaxtı yoxdur. Gedib güləşirlər, döyüşürlər, vuruşurlar. Vaxt var. Yaxşının altına şəkil çəkdirib İnstagrama status yazmaqla. Daha sonra psixolog Aygül xanım Məlikova bizimlə bərabər olacaq. Və müğənni dostumuz bugün gənclərə çox yer vermişik. Tofiq Hacı bizimlə bərabər olacaq. Tofiq yeni qayıdır vətənə. Hara getmişdi, nəyə getmişdi? Bütün bunları onun özündən, bəli, niyə getmişdi? Öyrənəcək birazdan, təbii ki. Xəbərlərə keçək, dostlar. Təklif edirəm ki, vaxt itirməyək bu ağır xəbərləri oxuyaq, daha sonra çalışaq bir balca əhvalımızı qaldıraq. Koronavirusla bağlı xəbərimiz belədir ki, yeni yoluxanların sayı 615 nəfər, sağalanların sayı 181 nəfər, dünyadan köçənlərin sayı 5 nəfərdir, ölənlərin sayı artır. Bu o deməkdir ki, peyvəndlənmək lazımdır sürətli bir şəkildə ki, biz qapanmalara getməyək üzü payıza doğru. Nə qədər çox insan sentyabr ayına kimi peyvəndlənsə, bir o qədər qapanma ehtimalımız az olacaq. Dünəndən artıq yayılan xəbərlərdən biri də odur ki, Türkiyənin Adana, Osmaniyə, Mersin, Kayseri, Antalya, Aydın, Muğla bölgələrini meşə yanğınları cənginə alıb. Yanğınlar zamanı 3 nəfər həyatını itirib, təbiətə və evlərə ciddi ziyan dəyib. Və əgər sizin yolunuz, səfəriniz var idisa, onda Türk Hava Yolları deyir ki, biletləri dəyişmək və ya qaytarmaq istəyirsinizsə, biz bunu pulsuz eləyə bilərik. Odur ki, anlayışla qarşılayırlar. Keçmiş olsun Türkiyə üçün. Bəli, dünən çox belə görüntülər var idi, adamın ürəyini ağrıdırdı, bir çoban var idi, inəklərə yalvarır ki, keçin bu yana, keçin bu yana ki, yanmayasız. Amma təəssüf ki, xilas etmək olmadı. Hətta bildiyim qədər ilə Antalyanın, ya Bodrumun çox məşhur bir ateli var. Atelədə keçib artıq. O atelədə keçib artıq yanğın. Bəli, inşallah ki. Və üzr istəyirəm, deyirlər ki, 42 nöqtədə olan yanğınını 21-ini artıq söndürüblər. Səhv etmirəmsə, 21-i qalıb. İnşallah ki, o da tez bir zamanda sönər. Çünki artıq su problemi yaranıb. Və biz də Türkiyə vətəndaşlarına, bizim qardaşlarımıza səbir diləyirik, keçmiş olsun deyirik. İnşallah hər şey yaxşı olacaq. Biz güclüyük. Hər şeyi düzəltmək olar, binalardır, nə bilim, o atelin özü olsun, şəhərin özü olsun, amma təbiəti yenidən bərpa eləmək üçün bizə illər lazım olurdu. Oradan da görüntü çox acınacaqlı idi dünən. Futbol haqqında danışmaq istəyirsən, Ümumisə? Hə, dünən futbol üzrə Avropa Konferans Ligasında ikinci təsnifat mərhələsinin cavab oyunları keçirilmişdi. Qafqaz İnfo xəbər verir ki, Azərbaycanı bu turnirə təmsil edən Qarabağda səfərdə cavab maçına çıxıb, İsraildə Aşdodun qonağı olan Ağdam təmsilçisi rəqibini 1-0 hesabı ilə məğlub edib. Bununla da 2 oyunun nəticəsinə görə Qurban Qurbanovun komandası növbəti mərhəliyə adlayıb. Biz də uğurlar arzu edirik futbolçularımıza. İnşallah hər şey yaxşı olacaq. Və Qarabağ futbol komandasının diktoloqu da bizim dostumuzdur. O da biləm ki, hal-hazırda İsraildədir. Çox sevinirəm, hər kəsə uğurlar arz edirəm. Maladis. Mən paxıl deyiləm. O gün olsun, tutur sən turnirə. Sən və paxıllıq tamamilə ayrı-ayrı məfhumlar. Bizim idman haqqında animasiyamız var. Gəlin ona baxaq. Daha sonra Ümid Məmmədzadənin 7 qat dünya çempionu King Kong ləqəbli Ümidi biz dəvət eləmişik. Nailiyyətləri var, o haqda danışacaq. Buyurun, gəlin bir yerdə baxaq. Bu
Bugün sizinle çok sağlam bir müzakirə aparacağıq. Ekrana yaxın eləşin. Hətta heç eləşməyin. Çünki mövzumuz idmandır. Hazırsınızsa başladıq. İdman zamanı nə qədər çox yorulsa, o qədər faydalıdır. Bir çox idman edən insanlar məşqdən sonra yorulmadıqlarını hiss etdikdə növbəti məşq zamanı idman rejimini ağırlaşdırmağa başlayırlar. Buna səbəb isə insanlar düşünürlər ki, nə qədər çox yorulsalar, demək ki, idman o qədər effektiv olub. Bu isə çox yanlış bir düşüncədir. Birdən-birə ağırlaşdırılmış idman rejimi sizin sağlamlığınızda ciddi problemlər yarada bilər. İdman proqramınızı ümumilikdə professional məşqçilər ilə məsləhət edə formalaşdırsanız daha yaxşı olar. İdman zalında daha çox vaxt keçirmək daha effektiv nəticə verir. Bəzən elə düşünürük ki, idman zalında daha çox vaxt keçirmək bizi istədiyimiz nəticəyə daha tez çatdıracaq. Amma bu da doğru bildiyimiz yanlışlardan biridir. İdman vaxtına və hətta istirahət vaxtına düzgün nəzarət etmədikdə heç bir yaxşı nəticə almaq mümkün deyil. Buna görə də boş yerə məşq zallarında daha çox qalaraq vaxtınızı hədər etməyin. Hər şeyin öz norması var. İdmana ac qarına getmək lazımdır. Bunun tam əksini iddia edənlər də var ki, idmana tox qarınla getmək lazımdır. Amma nə tam tox, nə də ki, ac getmək düzgün deyil. Ən idealı idmana yemək yedikdən 2-3 saat sonra getməkdir. Əgər ac getsəniz, məşq zamanı enerjiniz tez tükənəcək və bununla bağlı olaraq tez yorulacaqsınız. Tam əksini etdiyiniz halda isə mədə bağırsağıda sıxışma yarana və bu da ağrı və problemlərə səbəb ola bilər. Bugün biz idmandan danışdıq. Kim sevirsə idmanı, Poladdan olar canı, amma yenə də siz bilərsiniz. Biz davam edirik dostlar və gəldik verilişimizin ən şirin məqamına, belə ki, sponsor vaxtıdır. Verilişimizin sponsoru Təbəssüm çayıdır. Belə ki, dadı bergamot ətri və rəngi ilə Təbəssüm çayları tam bir yenilikdir. Ləzzəti ilə özünüzə təbəssüm bəxş edən əsl Seylon keyfiyyəti iri yarpaqlı Təbəssüm çayları süfrələrimizə yol açır və hər birimiz günə bir fincan təbəssümlə başlayırıq. Çünki artıq təbəssüm vaxtıdır. Baxmayaraq ki, Natiq bizə Şəkidən Şəki paxlavası gətirməyib, istənən halda Təbəssüm çayı bizim əhvalımızı yaxşı edir. Hər birinizə tövsiyə edirəm. Və qonağımız Tural, buyur. Qonağımız Ümid Məmmədzadədir. 7 peşəkar döyüş nailiyyəti var və dünya çempionu Ümid Məmmədzadə King Kong deyirlər el arasında. Xoş gəlmişsən, qardaş. Sabahın xeyir olsun. Belə onu soruşdum ki, nəyə görə King Kong, nəyə görə King Kong? Biraz oxşarlığımızı. Arda. Mən elə özünə King Kong deyil. Siz həmişə belə pozitiv ediniz, yoxsa bura gələndən sonra oldu? Həmişə belə pozitiv. Son bir nailiyyət var. Son bir nailiyyət var bu yaxınlarda. Ayın 26-sında bizim şəhidlərimizin xatirəsinə profesional döyüş keçirildi Sərhədçi Olimpiya kompleksində. Orada döyüşdüm. Görüntüləri görürük. Bəli. Aha, nə oldu? Türk rəqibindən döyüşdüm orada. Orada çempion olduq, şükür Allaha. Bu qaydasız döyüşdür. Bəli. İndi necə icazə verdilər ki, siz qaydasız döyüşdür? İndi icazə vermirlər. İndi də icazə verir. Necə xəbərləri yox? Xəbərləri yox idi. Yarışa çıxana qədər. Çıxandan sonra xəbərlər oldu. Ümid edirəm ki, son yarışdan. Bəli, son yarışdan. Bəs necə qarşıladılar? Onun əvvəl nə qədər qoymasalar da özümüz məşq eləyirik. İstər-istəməz də heç kimin valideyni istəmir axı, övladı biraz əziyyət çəksin, ona nəsə zərər gəlsin. Biz də yatımı ilə yavaş-yavaş alışdıra-alışdıra. Bəli. Ümid, neçə yaşından? 10 yaşımdan demək olar ki, bəli, məşqlərdəyəm. 10 yaşından var deyilərin başında. 10 yaşından var deyilərin başında. Aldada, aldada, pişim-pişimdən gəlib dünya çempionu olub. Bəli, həmişə deyilər, bu axırıncıdır, getməyəsi. Amma yenə gedirəm. Gedim Şamı TPS Kosmik, görüm, harada olur. Bir dən o da gedər. Onun da yolu var, mən sənə deyərim, necə alladırlar. Yaxşı, yaxşı idmançı olmaq üçün. Nənəmə lazımdır? İstəmək lazımdır. Dünya çempionu olmaq üçün. Əzimkarlıq lazımdır. Rejim lazımdır. İdmançı özünə ən əsası düzgün həyat seçməlidir. Çünki idmançı həyatı tamam fərqlidir. Normal insan həyatından çox-çox fərqlənir. Misal üçün? Misal üçün normal insanlar əyləncəyə daha çox vaxt ayıra bilir, amma idmançılarda o yoxdur. Axşam saat 11 zəng yatmalısın. Mən futbolçularımızdan bunu görmürəm. İndi futbolçularımızı deyə bilmərik. Hamısında yox, hə. Bəli. Məhzələr. Amma belə bizim idman növlərində gərək rejimin qaydasında olmalıdır. Özünə fikir verməlisən. Sənin yatmağındır, durmağındır, məşqindir, hər şeyin saat-saat yerində olmalıdır. Bəli, əlbəttə ki. Bax, tutam bir şey qeyd edir ki, idmançılar tutuya bir həftə və yaxud
bir 10 gün kalmış belediyədə yarışa tutuna müraciət edirlər ki, tutu tez ol məni arıqlat. Biz yarışa çıxmalıyam. Ne? Sizdə necə? Yarış qabağı nə edirsiniz? Tutuya müraciət edirsiniz yoxsa? Yarış qabağı biz... Eləyəcək ki, olur belə təzə baş. Cəmi 7 dəfə, bir dəfə dünya çempion olub, 7 peşəkar döyüş nailiyyəti var. Hələ var. İnşallah. Çəkinizi necə qoruyub saxlayırsınız? Düzgün qidalanmaqla və standart məşqlərimizi eləməklə. Gündə 2 dəfə məşq edirik. Düzdür, indi pandemiya ilə əlaqədar zallarımız bağlıydı. İndi şükürlər olsun ki, açıldı son 1-2 ayda və məşqlərimizə davam etdi. Yəni də ev şəraitində də olsa məşqlərimizi eləyirdi, bizə yaradılmış şəraitdə. Ev şəraitində qaydasız döyüşə necə hazırlaşmalı? Qaydasız döyüşə hazırlaşmalı. Valideynlər də bilməsinlər. Yenə də valideynlərin işdə olmasından istifadə edərək müəyyən bir vaxt özümüzü ayıra bilirik orada. Hansı çəki kateqoriyasında? Əvvəllər 81 kiloda döyüşürdüm, daha sonra səhətimlə bağlı problemlərim oldu deyə 2 il idmana fasilə verdim, indi 91 kilo çəki dərəcəsində döyüşürüm. Bax, deyək ki, bu qaydasız döyüş əslində buna küçə döyüşü demək olar, məsələn? Yox, demək olar. Yox. Qaydasız döyüşün də qaydaları var. Əlbəttə ki. Məsələn, deyək ki, çətin tərəfləri nədir bunu? Bir də deyək ki, məsəl üçün, küçədə insan özünü qorumaq üçün də nesə bir hərəkət göstərə bilərsən? Mənim üzərimdə biz. Hə, misal üçün tutun üzərimdə. Mən sizin üzərinizdə necə göstərim? Mənim işim var. Mən vuraram. Siz hərəkəti göstərim, mən turalı vuraram. Mən daha belə sizə məsləhət görərdim. Ümumiyyətlə, yəni küçədə heç kimdən problem lazımdır. Aha. Bəli. O, başqa yolları var. Bəli. Birdən tutunsun, qarşıda kimsə uğradır. Qarşıda keçmirsən. İnşallah ki, uğramaz. Çox pozitiv. Deyirəm, birdən tutunsun, qarşıda kimsə uğradır. Necə cavab verirsin? İnşallah ki, uğramaz. Gəlin, ən yaxşı şeylərə ümid bəsləyə. Pozitiv fikirlər, şəhər göyü pozitiv olsun. Ümid deyə, ümid. Hər şey, ən yaxşı ümidlərinizə. Oradan adı doğruldu, ümid. Bax, dedin ki, qaydasız döyüşündə öz qaydaları var. Hansı qaydalardır və bu döyüşün bilinməyən çətin tərəfləri hansılardır ki, insanlar düşünür ki, belədir, amma əslində belə deyil. Elə deyim. İstər idman olsun, istər digər sahələr, hər şeyin öz çətinliyi var. Sizin işinizin də öz çətinliyi var, bizim işimizin öz çətinliyi var. Belə deyim sizə, qaydasız döyüş olmasın, qeyri-idman növlərdə olsun. Hər biriniz məsuliyyəti var, öz hazırlaşma etapları var. Qaydasız döyüş də həmçinin sıradan idmanlar kimi, yəni məşqlər də eyni qaydada gedir. Sadəcə burada travma daha çoxdur. Bu daha çox digər döyüşlərin də görüntülərini görürük ekranlarda. Bəli, bu Ukraynada keçirilmişdi, Uzq şəhərində, 2016-cı ildə Ukraynalı rəqibinə. Ən yadda qalan rəqibiniz kim olub? Ən yadda qalan rəqibim 2015-ci ildə Odessa şəhərində İvan Sergovla döyüşüm oldu. Birinci peşkar döyüşüm idi deyə yadımda qalmışdı. Uddum. Aferin. Mənim burada kəmərlərim var. Ay, maşallah, bir taxaq var. Kəmər məndən alınır. Bu ümidin nailiyyətləridir. Kəmərlər belə əlimizə tuturuq. Gəlin bir-bir bunlar haqqında danışaq. Bu hansı döyüşdür? Bu 2019-cu ildə zədələnməmişdən əvvəl Bakıda keçirildi. Milli liderimizin adı nəsr olunmuş yarış idi. Orada çempion oldum. Bu odur. Bu odur. Bu hansıdır? Bu, axırıncı şəhidlərimizin xatirəsi nəsr olunmuş yarışdan. Bu, təzə, ayın 25-ində olan. Ayın 25-ində olan, bəli. Bu kəmər? İlk kəmərimdir bu mənim. Bu, ilk kəmər. Bu, Odessa-da qalib gəldiyiniz. Bəli, Odessa-da qalib gəldim. Bu kəmərlər taxırsınız. Yox. Yəni, idmançılar. Çünki içi yumuşaqdır. Qışda. İsti saxlayıram. Onu axırıncı dəfə 2015-ci ildə taxmışdım. Dur, sənə yaraşır. Bilmiyorum, icazə var belə şeylər eləməyə? Necə şeylər? Bunu taxmağa, yəni sizin kəmərinizdir bu. Papaq kimi. O koronaldır, o mənə yaraşacaq o. O dəqiqə adamın daxili dəyişir, duruşu da dəyişir. Daha bir rahatlıq. Havası dəyişir ki. Mən bugünkü lukumdan gedir bu. Qalsın efirdən sonra qayıtlarım. Girsən işə də belə gedir. Hə, olar. Patientlərin deyəcək ki, diktor olduğunuzu bilirdi, idmanç olduğunuzu bilmirdi. Adamın qarnını da yığır, bu sənə lazımdır. Mütləq. Ümid, başqa belə bir sual verəcəm. Biz görürük ki, bax, gəncsən, çox gəncsən, çox gənc yaşlarından başlamızda idmanla məşğul olmağa. Çox ümid edirəm ki, bu sualı verəndə deyəcəksən ki, yox, mən istifadə etməmişəm. Amma bugün görürük ki, mən də zalda məşq edirəm və görürəm ki, çox gənc uşaqlar
Sırf Instagram'a bir dənə eyni kürə şirbilək şəkil qoymaq üçün steroidlərdən istifadə edirlər, nə bilim, başqa maddələrdən, zərərli maddələrdən istifadə edirlər. İstəyərdim ki, həm çağırışı desən, həmçinin də əgər istifadə etməmisənsə, bu haqda da məlumat verəsən. Əlavə idman qidalarından istifadə edirik. Aha, idman qidaları okeydir. Bəli, hansı ki proteinlər, bu BCA daxildir, glutamin daxildir, bunlardan istifadə edirik, yəni normaldır. Çünki məşq prosesində yorğunluğumuz olur, o yorğunluğu çıxarmaq lazımdır. Amma steroidlərdən nə özüm istifadə eləmişəm, nə də heç kimə məsləhət görməyəm. Çünki fəsadları həddindən artıq çoxdur. Amma elə steroidlər var ki... Əsasən də kişi xeylağı üçün. Əlbəttə ki. Çox fəsadları var, ona görə də mən özümə xoş deyil. Bəs özün kimdənsə məşq edirsən, öz tələbələrin var, yoxsa hələ yoxdur? Yox, hələ ki, öz tələbələrim yoxdur, özüm hazırlaşıram yarışa. İnşallah gələn ay, xatırladım buradan, gələn ay 28-də Antalya'da döyüşümüz olacaq. Hal-hazırda da yanğın gedir, indi bilmirik, təxirə salacaqlar ya yox. Amma gözləndir. Təxirə düşməz. Yaşın neçədir? 25 yaşım var. 10 yaşına məşq edirsən, 25 yaşın var indi hal-hazırda, nailiyyətlərin göz qabağındadır. Amma bu cür idmançılar üçün, kariyeranı bitirmək üçün hansısa bir bəlli bir yaş vardır yəqin ki. Neçə yaşında bitirmək məsləhətdir ki, bundan sonra davam eləmək? Belə bitirmək üçün yaş yoxdur əslində. Çünki elə idmançılarımız var ki, yaşları da var və hələ də məşq edirlər, hələ də döyüşürlər. Amma sən qaydasız döyüşə Uşusandadan gəlmişsən. Bəli, Uşusandadan gəlmişəm. Nə görə məsələn? Uşusandaya da kickboxdan gəlmişəm. Orada kickboxdan gəlmişəm. Bizim əməkdar məhsimiz Hakim Acemin tələbəsi olmuşam. Şikar da Hakim Məlimin tələbəsi, o da gəlmişdi bizim işimizin. Hakim Əcəmin tələbəsi olmuşam, ondan sonra keçmişəm Uşusanda döyüşmüşəm. 2013-2014-cü illərdə. Biz indi gördüyümüz bu döyüş qaydasızdır. Bu birinci döyüşündür mənim, Adesta'da. Niyə Uşusandadan? Bu qazandığımız, qazandığın, bizim qazandığımız mənim kəmərim. Əlbəttə, mənim uğurum sizin uğurunuz. Bəli, biz hamımız. Bütün Azərbaycan uğurum. Bütün Azərbaycan fəxri eləyir. Ümid, dedin ki, travma almışdım, səhhətimdə problem yaranmışdı. Bunların bərpası, çünki istər-istəmə sağlamlığa qaydasız döyüşdüm. 2019-cu ildə travma aldım qolumdan, o ümumili liderimizin adı nəsr olmuş yarışda. Orada travma aldım, qoluma elə bir ki, çininə implant qoydular mənim. Və həkim dedi ki, idman kariyerə qutarsın. Üstündən bir il keçdi, təzdən getdim, yoxlandım. Həkimə demədin? Əlbəttə demədim. Valideynlərindən gizlədir, həkimdən gizlədir, bizdən gizlədir, hamıdan gizlədir, gedir kəmərlər alıb gəlir. İmplant qoydular və axırıncı iki ay bundan əvvəl yoxladılar, həkim dedi ki, normaldir, get məşqi belə. Amma demədi, get yarış. Bəli, onu deməmişdi. Mən də məşq elədim, istər-istəməz bu axırıncı yarışa çıxanda çox formada deyildim. Amma məşq eləyirdim. Çünki həqiqətən istəyirdim, darıxmışdım. Və elə oldu ki, şükürlər olsun, qayıtdıq, yenə vuruşduq, gözəl keçdi. Həkimin xəbəri var, yoxsa indi baxır? İnşallah baxır. Gedir Valeriyan kaçmaya. YouTube linkini videoları həkimə göndərərsən ki, həkim, bax, sən qoydun implant nəticəsi budur. Bugün, bax, sizin yolunuzu davam etdirən uşaqlar yetişirmi? Varmı ətrafınızda özünüz kimdənsə məşq etməsəniz belə? Və yaxud qohumlardan ola bilər? Var. Ümumiyyətlə, bir şey çox sevinirəm ki, yəni bir Azərbaycanlı olaraq, bu ölkənin vətəndaşı olaraq, bizim millətimiz idmana çox bağlı millətdir. Yəni, baxıram, bizim idman növü olmasa da, qeyri-idman növləri də olsun, başqalarda insanlar uşaqlarını gətirir. Həddini artıq çox maraqlar. Bu hansı döyüşdür? Bu qaydasız döyüşdür, düzdür. Bu Qabirdir. O 2019-cu ildə qolumun çıxdığı yerdir. Bu həmən o döyüşdür? Bəli, həmən o döyüşdür. Qol çıxsa da qalib oldu. Qol çıxdı, yenə özüm taxtım yerinə həmin vaxtı. Biz onu... Aha. Belə... Bəli. Vay, vay. İkinci randda yenə döyüşdüm. Yenə çıxdı? Yox, çıxdı. Çıxmadı, orada qutardı. Ümumiyyətlə, qol bir dəfə meyilli olmuşsa çıxmağa, sonra çıxıb, mən başıma gəlib. Bəli, çox meyilli olduğuna görə əməliyyata getdim, ona görə implant qoydular mənə. Başqa bir kanalda çalışanda. Sıxdırdım, hamısı yerində də qaydasında. Başqa kanalda çalışanda rejissiyorumuz Elçin səndəmə qolu çıxırmış, mən də bilmirəm. Biz də Elçin ad günüdür. Mahnı qoymuşuq, rəqs edirik, belə fırlananda varistəyik, baxıb Elçin qolu əlimdə qalıb, uşaq qalıb belə deyirəm, Elçin stostabı, deyir, deyən salacam yerinə. Allah! O görüntü təsəvvür eləmək istəmir, bilirsiniz. Mən uşaq vaxtım, həm konstruktorum var idi. Hə, elə fəsən bir şey idi. Ümid, niyə Uşusandadan keçdin qaydasız döyüşə? Həmişə baxırdım uşaq vaxtı qətəs döyüşlərinə, çox marağım var idi.
Amma o Azərbaycanda çox inkişaf eləmədiyinə görə həmin ərəfələrdə 8 bucaqlı qəfəs deyirik biz. Həmişə ona baxırdım, yəni uşaq vaxtından, çox balaca yaşlarından həvəsim var idi ona. Sonra oldu ki, yəni kimboksa getdim, sonra biraz döyüşdüm, Uşsandada getdim, dünya çempion oldum. Qayıdandan sonra Azərbaycanda başladı inkişaf eləməyə qəfəs döyüşləri. Ondan sonra qoşuldum bu idman növünə. İndi əsas məsələyə keçək. Bəli. Pul qazana bilirsən bu işdə. Şükür Allah, yaxşıdır hər şey. Biz filmlərdə görürük, qaydasız döyüşdür, deyirlər bu udacaq, bu udacaq, pullar yatırırlar və sonra. Doğru həyatda da belədir. O Vandamın kinolarındaydı. Kinolardadır. O kinolardadır, əlbəttə. O kinolardadır. Həyatda başqa zirik. Qanarar olur, yoxsa necə olur? Yox, hər bir döyüşün... Hər döyüşün özü qarşılığı var. Aha, maraqlıdır. Və qalibiyyətə, qalibə yəqin ki, hansısa bir summa ayrılır. Bəli, məbləq ayrılır. Məsələn, biz görürük ki, bəzi idmançılarımız qalib oldular, nəsə bir çempion oldular, biraz nəsə əldə elədilər maşın, en sonra arxayınlaşırlar. Hamısına aid eləmək olmaz. Görürük belə hallar. Bir çoxlar. Çoxu ola bilər. Aha. Yəni, bu niyə, hədəf odur mu? Dünya çempion olmaq. Çox vaxtı niyə davam elətdirmirlər səncə? Belə deyim sizə, hər kəsin öz fikri var, yəni mən öz fikrimlə yanaşa bilərəm bu məsələdə, mənim dayanmaq fikrim yoxdur. Növbəti hansı döyüşə hazırlaşırsan? İnşallah, dediyim kimi, Antalya'da 28-də döyüş olacaq, ora hazırlaşırıq. Birinci gündən təlim məşq toplantılarımız başlayır. O da hələ ki, yanğınlar olduğuna görə bir məlumat deməyiblər. Qızlarda olur belə döyüşlər, qaydasız döyüşlər? Albəttə olur. Adam qorxur elə qızla evlənməyə. Sən bunu bilməsən yaxşıdır. Ümid, ümidlərimiz hamısı sənədir. Çox sağ olun. Gözləyirik, yeni nailiyyətlər gözləyirik, yeni qələbələr gözləyirik, yeni kəmərlər gözləyirik. İnşallah. Və hər dəfə... Ən əsası, həmişə belə pozitiv qalsın. Hə, o da öz yerində. Təşəkkürlər, çox sağ olun ki, gəldin. Biz qısa fasilədən sonra davam eləyəcəyik. Bizim qonağımız Ümid Məmmədzadə idi. Dünya çempionumuz. Çempion. Verilişimiz davam edir və biz burada, qonağımız da buradadır. Bugün çox aktual bir problemlərdən sayılan dayələrdən danışacaq və bugün doğrudan bu problem bir çox valideynlərinin ən bəlalı problemidir. Və qonağımız var, Aygül Məlikova, psixologdur. Xoş gəlmişsiniz, Aygül xanım. Sabahınız xeyir olsun. Sabahınız xeyir, necəsiniz? Bu dayələr bugünkü gündə çox aktualdır və illərdir. Bir çox hadisələrdir, videolar idi, internetdə yayımlanırdı və biz onları gördük ki, uşaqlarla necə rəftar edir bəzi dayələr. Dayələri necə seçməlidirlər valideynlər? Ümumiyyətlə, uşaqları dayələrə nə vaxt əmanət eləmək olar? Hansı yaşdan sonra? Gəlin, yaxşı olar ki, birinci seçimindən danışaq, daha sonra yaş kriteriyalarına görə bölərik. Ümumiyyətlə, belə deyək də, pandemiyadan öncə biz də sırf dayələr üçün təlimlər verirdik ki, dayələr necə seçilməlidir və valideynlər hansı nüanslara diqqət etməlidirlər. Amma ilk öncə biz bir dayəni seçiriksə, onda şəxsiyyət pozuntusu olub-olmadığını yoxlamalıyıq. Əlbəttə, bunu psixologla da birlikdə etmək olar və müəyyən şirkətlər var ki, onlar da hətta psixologlarını seçərkən bizə belə yönləndirirlər. Daha doğrusu, dayələrini seçərkən bizə belə yönləndirirlər və biz onları müəyyən testlərdən keçirdirik və müəyyən təlimlər veririk. Uşağa həm individual yanaşma necə olmalıdır, həm psixoloji yanaşma necə olmalıdır, həm də ki, səhhəti ilə bağlı problemlərdə necə müdaxilə etmək lazımdır. Bununla bağlı təlimlər keçirik. Amma bəzi valideynlər var ki, əlbəttə onların maddi gəliri ona uyğun gəlmir ki, onu getsin şirkətdən daha böyük bir məbləğə götürsün. Yaxşı olar ki, belə maddi gəliri aşağı olan valideynlər ilk öncə ondan əvvəl çalışdığı insanların verdiyi referanslara baxsın. Yəni, bundan əvvəl kimlərlə çalışıb, necə çalışıb və onun haqqında necə düşüncələr var. Ən azından bir dayəni seçərkən birdən-birə uşağı onun yanına qoyub getmək də düzgün deyil. Bir həftə, 10 gün, hətta bir ay belə onu nəzarət altında saxlamaq lazımdır ki, mənim uşağıma necə davranır, hətta təklikdə belə onunla necə davranır. Bütün gün mən onun yanında ola bilmərəm və normal olaraq evimə də kamera qoya bilmirəmsə, o zaman müəyyən bir müddət nəzarətdə saxlamalıyam. Amma o ki, qaldı sırf uşaq hansı yaşdan etibarən dayələrin yanında olmalıdır, biz daimə nə deyirik?
Uşaq ümumiyyətlə yaxşı olar ki, 3 yaşına qədər ananın nəzarətində böyüsün. Çünki 3 yaş egosentrizm dönəmidir. Yəni, uşağın öz məninin inkişaf etdiyi bir dönəmdir. Və normalda uşaqlar doğulan gündən etibarən 12 həftəsinə qədər, yəni ilk 3 ayı özlərini ana bətnində hiss edirlər. Yəni, hələ real həyata adaptasiya ola bilmirlər. Və belə bir mif var ki, uşaq, ana uşağı çox qucağında saxlamamalıdır. Uşaq qucaq quşu olar. Kimi düşüncələr var ki, əslində bunlar tamamilə yanlışdır. Çünki uşaqlarda güvənli bağlanma dönəmi zaten bu dönəmdən başlayır. Yəni, sırf çağalıq dönəmindən başlayır. Və ana normal olaraq övladı ilə həmin vaxtı emosional kontaktını düzgün qurmazsa, biz gələcəyə öz güvəni aşağı və insanlara səbəbsiz şəkildə güvənməyən bir yetişkin yetişdirmiş oluruq. Yəni, uşağı ana qucağında saxlamalıdır. Bəli. Mümkün qədər çox saxlamalıdır. Mümkün qədər çox saxlamalıdır. Məsələn, ağlayır, qucağına götürmə, o buna öyrəşəcək. Xeyr, belə bir şey yoxdur. Uşaq dərhal ananın qucağından gəlməlidir ki, uşaq həmin vaxt özünü güvəndə hiss etsin və sakitləşsin. Onun ağlamasının səbəbi ilk 3 ayda deyirlər, kolik dönəmdir. Bu, əslində kolik dönəm deyil. Bu, əslində sırf real həyata adaptasiya dönəmidir. Və uşaq özünü təhlükəli bir yerdə hiss elədiyinə görə, o səbəbsiz yerə başlayır ağlamağa. Və siz diqqət eləsəz, ana uşağı götürüb çeyninə qoyanda və popasından yüngül şillələr vuranda uşaq dərhal sakitləşir. Niyə? Çünki ana bətnində son həftələri uşaq başı aşağı keçirdir və ananın ürək döyüntülərini hiss etmiş olur. Və beləliklə də uşağa biz yüngül təmasa toxunduğumuz təqdirdə özünü ana bətnində hiss etmiş olur. Oradasan, hər şey yaxşıdır. Bəli. Və məsələn, krantın səsidir, fenin səsidir və yaxud da tosoranın səsidir. Uşaq nəyə görə dərhal bundan sakitləşir? Çünki dölyanın mayenin səsinə bənzədir onları və bu səbəbdən də dərhal sakitləşir. Belə olduğu təqdirdə biz bir həftəlik, 3 aylıq, 5 aylıq bir uşağı biz dayəyə verib getməyimiz nə dərəcədə düzgün ola bilərsiniz? Ümumiyyətlə, insanoğlu ən böyük stresi bu dünyaya gələndə yaşayır. Bəli. Çünki rahat, komfortlu bir şəraitdir. Üzür özü üçün 9 ayda birdən çıxır, nəfəs almalısan, yemək yeməlisən, ağlamalısan. Və hətta sizə belə bir informasiya da verin, bilmən bilirsiniz yoxsa yox. Uşaq ana bətnində 28-ci həftəsindən etibarən gözlərini açır. Və orada özünü mayenin içində və qaranlıq bir yerdə görür. Dünyaya gələndən sonra isə gözünü açıb baxdığı zaman görürsünüz, uşaq daha çox gözünü yumur, gözünü açmaq istəmir. Çünki bilmədiyi bir yerdədir və özünü güvənsiz hiss edir. Və bu dönəmdən və 3 ayından sonra da əgər ana uşağını hətta mağazaya belə qoyub gedirsə, harası da qoyub gedirsə, öz köynəyini uşağının yanında qoymalıdır ki, uşaq ananın qoxusunu hiss edə bilsin, duya bilsin. Və bu period hardasa 18 ayına qədər, 1 yaş 6 ayına qədər uşaqlarda anaya aşırı dərəcədə bağlılıq davam edir. Məsələn, deyirlər, uşağın məndən əl çəkmir, hara gedirəm məndən yapışır, ağlayır mama deyir, məndən əl çəkmir. Belə olduğu zaman da mən birdən-birə uşağı dayıya verib getsəm, o zaman əlbəttə ki, uşaqda yenə də güvənli bağlanmaya qarşı və itirməyə bağlı bir qorxu başlayacaq yaranmağa. Və ananı görən kimi anadan yapışacaq, hətta ana evdə iş görəndə belə ona imkan verməyəcək. Bu səbəbdən də bu periodu biz bağçaya necə deyirik ki, 2 yaşından sonra, 3 yaşından sonra hardasa uşaq özünü ifadə eləməyi bacarandan sonra özü bütün günü yox, hansı bir bəlli saat olmalıdır, bəlli saatlar olmalıdır. Biz bağçaya yönləndirəndə nə edirik? Birinci 10 günü uşağı saat 9-da aparırıq, saat 12-də bir də gedib götürürük və bu barədə də uşağa deyirik, mən gedirəm işə, gəlib səni götürəcəm və uşaq həqiqətən görür ki, anam gəldi evə və dayə ilə də olan period eyni qaydada davam etməlidir. Ayır xanım, mən belə deyək, şəkillə üzdəşmişəm həyatda. Deməli, uşağı dayıya çox tez verirlər dediyiniz kimi. Yəni, demək olar ki, 40-ından sonra uşağı verirlər dayıya. Və uşaq artıq böyüyəndən sonra, bir bəlli yaşa çatdıqdan sonra, 5-6 yaşa çatdıqdan sonra dayıdan qopa bilmir. Və digər nənəsini, babasını, atası tərəfdən olan nənəsini, xalalarını qəbul etmir. Qəbul etmir və öz sevgisini göstərir. Yəni, nənə sevgisini göstərsə belə, o uşaq ona yapışmır. Və istər-istəməz, hətta dayıya belə evinə gedəndə, hansı bir bəlli gün olur ki, dayı evinə getməlidir, onda da o uşaq dayıya ilə gedir həmən o xanımın evinə. Sən hala bilirsən bunları? Var həyatda. Həyatda var. Həqiqətən var belə bir hallar. O niyə bilir onu? Tezdir hələ. Bu əslində sağlıqlı bağlanma deyil. Yəni, biz əgər bağlanmalardan danışsaq, bu əslində sağlıqlı bağlanma deyil. Həm uşaq üçün, həm də dayıya üçün. Həm də valideynlər üçün stres. Əlbəttə, valideynlər üçün. Amma burada bir detal var ki, əgər uşaq
anadan gözlədiyi diqqəti, qayğını anadan deyil, dayədən görürsə, normal olaraq uşaq bütün sevgisini, diqqətini yönləndirəcək dayəsinə. Məsələn, bizə müraciət eləyəndə biz nəyə görə həmişə deyirik ki, psixoloqlar ümumiyyətlə uşağa canım, ürəyim, bir dənəm deməməlidir, öpməməlidir, qucaqlamamalıdır ki, uşaq dərhal perenos olur bizə, psixoloqlara. Bəli, çünki o bu diqqəti, bu qayğını valideynindən gözləyir. Valideyn ər övladına gün ərzində mən səni çox sevirəm, sən nə yaxşı ki mənim balamsan demirlərsə, qucaqlamırlarsa və təəssüf hiss ilə bildirirəm ki, bizim böyük əksəriyyət valideynlərimiz bunu etmirlər. Çünki yar özü qucaqlayır. Bəli. Böylərdən ayıbdır. Bəli. Böylərdən ayıbdır. Dan əlavə işim çoxdur. Ba işdən gəlmişəm. Məsələn 6-da işdən, 6-da işdən çıxmışam. 7-nin yarısı 7 üçün evdə olmuşam. Evimi yığışdırmalıyam, yeməyimi hazırlamalıyam. Ayda yoldaşım işdən gələcək, paltarlar təmiz olmalıdır, hər şey qaydasında olmalıdır. Yapışma mənə istidi. Yapışma mənə istidi. Ürəyim sıxılır, əsəblərim yerində deyil. Desən sağ edirsiniz. Yox. Bilirəm. Yox. Məsələn və elaxır. Kimi ifadələr işlədirlər və beləliklə uşaq valideynindən qopur. Valideynindən qopan uşaq yeniyetməli yaş dönəmində nə edir? Valideyninin ona göstərdiyi münasibəti valideyninə göstərməyə başlayır. Və yaxud da görür ki, dayə mənlə bütün gün evdə maraqlanır, məni öpür, qucaqlayır, gəzməyə aparır, istədiyimi eləyir. Hə, bir də mərhəmiyyət duyğusu biraz daha yüksək bir dayədirsə, hər istədiyini edirsə, o zaman əlbəttə ki, uşaq ondan qopmaq istəyir. Belə bir sual verəcəm sizə. Nənə yoxsa dayə? Əslində, maraqlı bir sualdır. Nənənin qrafikindən asıldı. İşsiz nənə. Nənənin qrafiki deyəndə, məsələn, mənim hər iki övladıma nənəsi baxıb. Müəyyən bir yaş dönəminə qədər sonra bağçaya gediblər və hal-hazırda da bağçadan götürmək, dərs aparmaq, kursa aparmaq bunlar hələ də nənənin öhdəliyindədir. Əlbəttə, müəyyən çatışmazlıqlar olur. Hansı barədə? Dəymə uşaqdır, böyüyəndə bunların heç birini eləməyəcək. Biz buna nənə faktoru deyirik. Amma problemli dayədəndirsə, elə nənə faktoru daha yaxşı olar. Amma problemli dayədəndirsə, məsələn, uşağa təəssüf bildirirəm ki, bəzi dayələr dərman verib yatırırlar. Bəzi dayələr şiddət göstərirlər. Bəzi dayələr gidizdirmirlər. Bədənində göyərmələr olmasın deyə, məsələn, saç diblərini çəkirlər. Bəzi dayələr qorxudurlar, şantaj edirlər, otağa bağlayırlar. Əlbəttə, mən bütün dayələrə şamil eləmirəm bunu. Həqiqətən, günümüzdə elə dayələr var ki, valideyn qədər, ən azı valideyn qədər uşağa mərhəmətlə yanaşır və ondan maraqlanır. Amma belə tip dayələr də var və biz bu tip dayələrdən övladımızı qorumaq üçün övladımızın bizə güvənməyinə təsir eləməliyik ki, bax, o sənə nəsə desə, fərqi yoxdur, kimsə sənə nəsə desə, qorxmadan gəlib mənə deyə bilərsən. Çünki dayə onu şantaj edə bilər ki, mamana desən sənə filan-filan şeyləri edərəm. Və beləliklə, valideynlər uşaqlarının bu durum yaşananda ümumiyyətlə uşaqların ruhsal durumuna mənfi təsir göstərir və uşaqlar get-gedə qapanmağa başlayırlar. Valideyn gəlir evə, əvvəl evi uçurdan uşaq hal-hazırda sakit formada bir kənarda oturub və yaxud da aşırı dərəcədə davranış pozuntusu göstərir. Bu artıq valideynlərə bir siqnal olmalıdır. Və yaxud da uşaqlarda mutizm yaranır. Mutizm nədir? Özlərini tamamilə qapamaq və heç kimlə danışmamaq, susmaq. Yəni, bu kimi hallar varsa, bu artıq valideyn üçün sos olmalıdır. Uşağın bədənində müəyyən hətta cızıqları belə görürlərsə, mütləq şəkildə bunu araşdırmalıdırlar, soruşmalıdırlar. Əgər filan xala eləyib sənə deyirlərsə və uşaq buna cavab vermirsə, çəkinirsə, qorxursa, ən azından övladının reaksiyalarından başa düşə bilər valideyn bunu. O zaman, belə deyək də, hekayələr danışaraq, oyuncaqlarla bir yerdə oyun oynayaraq, övladından bunu ala bilər, öyrənə bilər. Məsələn, ad vermədən deyər ki, tutaq ki, gəl oyun oynayaq. Bu olsun xala, bu da olsun bala. Məsələn, bu formada. Sənə deməmişəm filan şey eləmə, onu oradan niyə tökdün yox və uşağın həmin andakı reaksiyalarını ölçə bilər. Siz indi peşəkar psixoloq kimi deyirsiniz ki, valideyn davranmalıdır. Bu peşəkar psixoloqun işidir. Bilirsiniz, bu mesaj, bu veriliş əslində və bu mövzu əslində sizin sayənizdə bir valideynlərə bir çağırışdır. Və valideynlərə artıq biz burada maarifləndirmək edirik və necə yanaşa bilərlər, necə öyrənə bilərlər. Əgər psixoloqa gətirmək ola bilər, durumu yoxdur, zamanı yoxdursa, ən azından bunu öyrənə bilər, bunu araşdıra bilər. Və bir şeydən nəzərə almalıdırlar. Bəs şoför pədisə, danışa bilmirsən. Nolu deyəcəkdir. Və bir şeydən nəzərə almalıdırlar ki, bir uşaq uşaqlıq dönəmində aldığı travma onun bütün həyatına təsir edir. Əgər nitqi yoxdursa, nitqi olmamağın da səbəbi ilə bəlkə də budur. Yox, yəni hansı balacadırsa, yəni hələ danışmağa yaşı gəlib çatmayıb. Yəni məcburiyyət qarşısında 3 yaşına qədər artıq dayə var evdə.
Başa düşdüm. Məsələn, siz nəzərə alırsınız ki, 8 ayında, 9 ayında. Yedizdirmir. Harada bilə bilərsən, bu soğan yedizdirir ya yox. O zaman belə bir şey etmək olar ki, yanında güvəndiyi ailə fərdlərindən birini qoya bilər. Və yaxud da uşağın bədənindəki göyərmələrə, bilirsiniz ki, uşaqların dərisi o qədər həssasdır ki, adi bir toxunuş belə onlara təsir edə bilir. Hələ də gipoksiya və yaxud da asfiksiya ilə doğulan uşaqlar və nəzərə alsaq ki, 60-70% uşaqlar gipoksiya ilə doğulurlar. Kamera bezini tez-tez dəyişmirsə, oksigen çatışması var. Əgər bezini zamanında dəyişmirsə, uşağın bədənində qızartılar yaranır və yaxud da səpkilər əmələ gəlir. Ana bundan da hiss edə bilər, bundan da sezə bilər. Amma dediyimiz kimi, ehtiyac olmadığı təqdirdə ta çağalıq dönəmindən dayıya verilməyən uşağı çox da məsləhət deyil. Biz indi valideynlərin mövqeyindən başladıq, baxdıq. Bəli. Gəlin dayanın mövqeyindən baxaq. Mən bura işə gəlirəm dayı olaraq, yoxsa ailənin bir üzvüyəm? Bəli. Bu çox önəmlidir. İlk öncə, hansı sahədə olursa olsun, insan öz işini nə qədər sevirsə, o qədər irəli gedir. Və bir insan əgər dayı olmağı seçibsə, ilk öncə uşaqları sevməyi və səbirli olmağı bacarmalıdır. Nəticə itibarilə 10 dənə uşağa baxmır, yəni bağçada deyil. Sadəcə bir uşağa baxır, bəzi hallarda 2 uşağa, 3 uşağa baxmış olur. Əmsalda da 3 uşağa. Bəli, əmsalda da 3 uşağa baxmış olur. Ki dayələr də məsələn valideynlərlə problem yaşaya bilərlər. Məsələn nənə gəlir başqa söz deyir, ana gəlir başqa söz deyir. Və yaxud da deyir ki, uşağa filan saatda filan yeməkləri verməlisən, 5 dəqiqə gecikirsə bu problemə çevrilməyə başlayır. Əlbəttə hər iki tərəfdə bir-birlərinə qarşı həm səbirli, həm də güvənli davranmalıdırlar ki, istər-istəməz bu uşağa yansımasın və təsir etməsin. Doktor, belə deyim də bir dayə olmaq üçün hansı ana olmaq vacibdirmi? Yəni, və yaxud hansısa bir yaşda olmalısan ki, sən dayə olasan. Yoxsa vacib deyil, yəni dayə 18 yaşında qız da ola bilər. Və ya öz evində problemi olan, deyək ki, öz körpə uşağını gəlib dayə işləyən bir qadın istər-istəməz o şey, aqresiyanı qarşısındakı uşağa göstərə bilər. Anaların yanaşması daima uşaqlara qarşı fərqlidir. Siz buna diqqət edə bilərsiniz parklarda. Mollarda, mağazalarda və digər yerlərdə. Mən dəfələrlə qarşılaşmışam ki, sözünüzü kəsirəm. Ana uşağı çimdiləyib. Bəli. Belə bir hallar baş verir. Vurur, qışqırır. Yəni, hər ananın psixoloji durumu normal deyil. Biz bunu da... Bu, oca artıq anormal və bir reallıq da var ki, anaların əslində övladlarına göstərdiyi aqresiya sırf uşağa bağlı olan aqresiya deyil. Bir başqalarına deyə bilmədiyi, və yaxud da ifadə edə bilmədiyi, gününü aqresiv keçirdiyi, yoldaşı ilə bağlı ola bilər, iş yeri ilə bağlı ola bilər, nə bilim, ətrafından bağlı ola bilər, həmin aqresiyasını övladına yönləndirir əslində. Çünki balaca uşağın elə biləcəyi səhv nədir? Hə, maksimum çıxar, stolun üstündən tullanar. Sənə deməmişəm, oradan tullanma, sənin ayağın qırılar və s. və ilaxır kimi ifadələr işlədər. Və yaxud da sirməni açar, oradan yağ bıçağını götürər, alma soymaq istəyər. Yəni, belə agresiv reaksiyalar əvəzində biz onu danışaraq... Uzaqbaşı əlində nəsə düşər, sınar. Yəni, elə biləcəyi maksimum bir şeylər var və bir halda ki, mən onu yığışdıracam və bundan təmiz olacaqsa, o zaman niyə onu əlavə bir stresə salıram? Niyə artıq bəzi şeyləri toxunanda onda bir qorxu yaranmalıdır, təşviş yaranmalıdır? Qaydaq dayələrə yaş. Dayə evdə uşağını qoyub gəlib baxırsa. Dayə və beləliklə, ana yanaşması fərqli olur. Ana olmayan insanın yanaşması fərqli olur. Bu, hər bir sahədə belədir. İstər müəlliməsi olsun, istərsə də bir digəri olsun. Hətta və hətta biz küçədə getdiyimiz zaman bir balaca uşağın ağladığını görəndə, ana olaraq ona daha fərqli bir duyğu ilə yaxınlaşırıq. Çünki empatiya hissi qururuq ki, o yerdə mənim övladım ola bilərdi. Əlbəttə, dayı olanların daha məlumatlı olmağına görə seçdikləri dayənin də valideyn olmağı daha önəmlidir. Nəyə görə? Ən azından o artıq öz övladlarını böyüdüb. Və öz övladlarını böyütdüyünə görə müəyyən təcrübəyə sahibdir hər bir ehtimalda. Yıxılanda da stresə düşməyəcək, biləcək, nəyəcək. Çünki heç birimiz siğortalanmamışıq. Biz nə bilirik ki, mən indi buradan duraram və yıxılaram. Və eyni qaydada uşaqda da belədir. Uşaq buradan qaçırsa, yıxıla bilər. Həmin anda məlumatlı dayə özünü yetirmir və uşağa dərhal yardım göstərir. Məlumatsız dayə isə birdən-birə, məsələn, uşaq yıxılır, öz evində övladına tətbiq edə bilmir bir şeyləri və nəticədə uşağına da nəsə tətbiq edə bilmir. Bu səbəbdən də məlumatlı olması daha yaxşı olar. Amma elə dayə valideynlər var ki, yəni valideyn olan dayələr var ki, yəni
davrana bilmirlər uşağının. Hələ bir ki hər bir ehtimalda burada məlumatlı olmağı daha yaxşıdır. Bəzən ola bilərmi ki, dayəliyi baba eləsin? Siz onu deyirsiniz, hətta bəzən qaynanalığı belə baba eləyir. Qaynanalığı belə baba eləyir. Qaynbaba. Qaynbaba. Dayələr hansısa bir kursu mu keçməlidir, sertifikat mı olmalıdır əlində, hər hansısa bir məktəb oxumalıdır mı? Mövzunun əvvəlində mən onu bildirdim. Biz pandemiyadan öncə dayələr qəbul edirdik, bir şirkətlə əməkdaşlıq edirdik və həmin şirkətin onlar dayələri seçirdilər. Biz təlimə başlamazdan əvvəl onları testlərdən keçirdirdik. Bu insan psixoloji durumu normaldır mı? Psixoloji durumu uşaqlardır mı? Bəli. Uşaqları qəbul edər mi? İnandırım sizə 100 nəfərlik göndərdikləri kontingentdən biz 30 nəfər seçə bildik. Kursa. 70% yararsızdır daima. Bəli, yararsızdır. Hansı problemlər idi onlar? Şizoid var idi, şizofren var idi, daha sonra bipolar var idi, çoxlu şəxsiyyət pozuntusu var idi. Yəni, insanlar, bilirsiniz, aşırı dərəcədə obsesiv olanlar var idi. İnsanlar, bilirsiniz, necə, nəyə görə müraciət reklam olunmuşdu ki, işsiz xanımlar üçün artıq iş var, özünüzə güvənirsinizsə. Ən son güvən yeri dayə işləmək idi. Bəli. Və biz oradan 100 nəfərdən 30 nəfəri seçə bildik. Və bu seçdiyimiz 30 nəfəri də dərs zamanı götürüm qabiliyyətləri olsun, yanaşma tərzləri olsun. Çünki biz onlara yalnız, belə deyək də, psixoloji tərəfdən təlimləri keçmirdik, pedagoji tərəfdən də təlimləri keçirdik, məktəbə qədər tərəfdən də təlimləri keçirdik ki, əgər götürəcəyiniz uşaq məktəbə qədər yaşdadırsa, məktəb yaşındadırsa, onda yanaşmalar necə olmalıdır və siz hansı davranışlardan nələri sezməlisiniz? Hətta bəzi bir klinika var idi, onunla da əməkdaşlığa başlamışdıq ki, onlar da tibbi tərəfdən, profilaktik olaraq uşaqlara nələr edə bilərlər, qızdırması olanda, yıxılanda, yananda, yəni bütün ehtimalları nəzərə alaraq. Oradan da 30 nəfərdən də qaldı 15 nəfər. Amma yaxşı qaldı. Amma dosta qardaşa qismət olan dayı. Ayur xanım, gəlin indi, bax, bunlar hamısı çox gözəl məsləhətlərdir, amma bir balaca vəsait tələb eləyir və vaxt tələb eləyir. Normaldır. Gəlin bir balaca bunu daha da sadələşdirək və məsləhət verək valideynlərə ki, dayə seçəndə hansı məqamlara mütləq şəkildə diqqət yetirilməlidir ki, sonra zibili çıxmasın. Bu sualınıza cavab verməzdən əvvəl başqa bir məlumat vermək istəyirəm ki, mən başa düşürəm, hal-hazırda pandemiya dönəmidir, müharibədən çıxmışıq, amma hamının da maddi durumu yerində deyil. Amma ən azından mən bir dayə tuturamsa və 350 manat, 450 manat bu dayəyə ödəniş eləyə bilirəmsə, minimum, bir az daha özümü sıxıb, onu 600 manata qədər qaldıra bilərəm. Məsələn, tutaq ki, bu köynəyi gedib dərhal özümü almaram. Yəni, ən azından bunu bir az axsadaram. Yəni, maliyyə xərclərimi bir az daha aşağı indirərəm. Bunun səbəbi nədir? Bunun səbəbi oradadır ki, mən indi buradan qısıram 150 manatı, 200 manatı, amma gələcəkdə pozulmuş psixologiyasına dünyanın pulunu qoyuram. Bu, bilirsiniz, nəyə bənziyir? Hamiləlik dönəmi həkimə getmirlər ki, onsuz da mənim genim sağlamdır, uşağım da sağlamdır olacaq. Əli üstəli sigarət də çəkirlər. Yəni, və nəticədə gəlir uğursuz bir doğur yaranır. Və həmin 9 ay ərzində heç bir həkim nəzarətinə getmədən, kontrola getmədən doğulan bir uşağa doğulandan sonra, belə pis çıxmasın, 2 evin pulu, 3 evin pulu gedir. Yəni, məntiqi yanaşma var. Bu başdan yatırım edir. İlk əmələ gəlmir, çox vaxt. İlk öncədən yatırım etmək daha yaxşı olar. Ki, ebi yoxdur, qoy mən 600 manatlıq dayə seçim. Güvənli bir dayə seçim, amma uşağım daha güvəndə olsun, psixoloji durumu daha yerində olsun. Məncə də uşaq. Ebi yox, altı bazarlar gedib hansısa bir restoranda oturmaram mən. Bütürbrod eləyərəm, evdə yeyərəm. Apararam parka və yaxud da ki, maraqlı bir yerlərə və çöldə bir yerdə yeyərəm. Restoranda ebi yoxdur. Həftənin iki gününü mən restoranda yemərəm. Yəni, istənilən halda uşağın həm tərbiyəsinə, həm təhsilinə. Ən azından mən valideyn olaraq onu dünyaya gətirmişəmsə, bir valideynliyi borcum. Məsuliyyət daşıq. Və mən onu, bu məsuliyyətimi də, borcumu da düzgün şəkildə yerinə yetirməliyəm. Ayın xanım, təşəkkür edin. Çox sağ olun. Çox sağ olun. Biz dayələr haqqında danışdıq. İndi isə xəbərlərə baxaq. Daha sonra Tofiq Acıyev bizim qonağımız olacaq. Mahnıları var və Minskdən təzə qayıdıb görün nə yeniliklər var. Buyurun.
gözlerimi sen gülme diye gizli sakladın. Her şekline bakıp sustuklarını pıçıldadım. Bir söz demeyeni, gülmeyeni her gün aktardım. Gecelerde tek kaldım, yarışlarda islandım. Bütün arzularımdan geriye bir sen kaldın. Hayat dönerim ki bilsen sen, bunu sana bir değer bilsem. Yüreğimin gizli yerinde gizlerem. Gecelerimin güneşi sen, seni yanımda isterem. Yine seni son nefesime dek gözlerem. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Xoş gəlmisiniz. Necəsiniz? Xoş gəldik. Bəlkə də xoş gəlmisiniz. Bu, təşəkkürlər. Bunu bu dəyişmir. Dəyişmir. Yox, yox, o dəyişmir. Nə baş verdi ki, sən dedin ki, mən hər dəfə burdan bu kəpəyi silim çıxım. Bilmirəm. Bilmirəm, amma onu bilirəm ki, hər kəs tərəfindən sevilir, ona görə də davam edirəm. Ən çox verilən sual. Ən çox verilən sual nə vaxt tərpənirsən sual. Ona görə yaxasına yapışdır. Mən də qərara gəldim ki, özüm bu sualı verim, nəhayət məndən soruşmasınlar. Cavabını da yazarız da burada. Yox, qızın şəklini bura. Tərpəndim. Tərpəndim. İnşallah Allah xoşbaxt eləsin. Təşəkkür edirəm. Rusiyətə getmişdim deyirlər. Bəli, Belarusiyətə. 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 Minsk. Minskdə, sonra isə Slavyansk bazarının keçirildiyi Vitebsk şəhərində idi. Vitebsk-də. Niyə getmişdin ora? Məqsəd nə idi? Məqsəd Azərbaycanı təmsil eləmək. Əvvəla təşəkkür bildirirəm Mədəniyyət Nazirliyimizə və mənə dəstək olan hər kəsə. Azərbaycanı təmsil eləmək və uğur qazanmaq. Şükürlər olsun ki, bu missiyanı tamamladım. Qazandın. Bəli. Neçənci yer Slavyanski bazarda? Üçüncü yer sahibi oldum. Bəli, Azərbaycan son 20 ildə ilk dəfə idi ki, hər hansı bir laureat yerini tuturdum. Biz görüntüləri də görürük. Bəli. Səslə baxa bilərikmi yoxsa? Aha, gəlin baxaq. Gəlin qulağa salındı. Talking, hey, oh, oh, oh.
Your sex is on fire. Yes. Çıxışın o qədər maraqlı idi ki, biz bunu kəsmədik. Doğrudan, əvvəlində elə bildim ki, sənin yerinə Sam Smith oxuyur orada. Nə gözəl. Bir də hərəkət eləyəndə oxumaq çətindir axı. O hərəkətlərdən sonra təngi nəfəs olmadı, oxudu. Və bu hələ üçüncü yerdirsə, göründü mənə maraqlı birinci, ikinci yeri kimi idi. Hə, o artıq müzakirə olması məsələdir. Gəl müzakirə eləyək. Kimlər idi o birinci yer? Birinci yer Qazaxıstan oldu və ikinci yer, unutdum bir saniyə, özür istəyirəm. O ikinci yerdə olsun. İkinci yer bir də ola bilər. Səncə niyə bir olmadın? Orada birinci və ikinci günlərin xalları hesablanılır. Birinci günün xallarında sadəcə biraz xal zəif verdilər. Bu, təbii ki, indi yarış bitib, hər kəs deyə bilər ki, mən doğrudan yaxşı idim, mən birinci ola bilərdim filan. Amma həqiqətən yarışın ən ideal yarışmaçılarından biri idim və ölkəmiz həqiqətən, mən bütün gücümlə hazırlaşmışdım bu yarışa. 20 ildə birinci Azərbaycanlı sanki orada laureat oldu. Bəli. Gedirdilər bu illər ərzində, bu 20 il ərzində bizim təmsilçilərimiz gedirdilər, heç nə qazana bilmirdilər, sən getdin, üçüncü yerdən qayıtdın. Əlbəttə ki, hər birinin böyük zəhmət qoyurlar öz yerində. Bəli, ilk dəfədir ki, Azərbaycan, yəni 20 il ərzində. Bu mahnı seçimi, ümumiyyətlə, Slavyanski bazarda seçim necədir? Eurovision-da bilirik ki, səs vermədi və müsiflər heyətidir. Slavyanski bazarda necədir? Orada isə yalnız və yalnız müsiflər heyətidir. Müsiflər, 7 müsiflər heyəti var idi. Ölkələrdən, Qazaxıstandan var idi, Fransızdan var idi. Biz tanıdıqlarımızdan kimsə var idi? Dimash var idi Qazaxıstandan. Sonra Penkin var idi. Sergey Penkin. Bəli, bəli. Sonra Fransadan
Okey, onları tanımaya bilərik biz. Bəli, yəni, amma həqiqətən hər biri öz sahəsində ən uğurlu sənətçilərdən biridir. Sadəcə orada səs vermə, yenə dediyim kimi, iki günə bölünür. Birinci gün dünya xiti oxuyuruq, ikinci gün isə Slavyan bəstəkarının mahnısını canlı orkestrinə ifa eləməliydik. Yer gəlmişkən möhtəşəm bir orkestr idi. Həqiqətən bu təcrübəni qazanmaq çox xoş idi mənə. Və mən niyə birinci yox, məhz üçüncü? Çünki orada çox cüzi xal fərqləri var idi. Dörd xalla, səhv eləmirəmsə, 4-5 xalla üçüncülüyə namizəd olundum. Bəli. Halbuki orada bir neçə orkestrlən olan görüntüləri də görürük. Aha, bu isə İFAM'da ən çox sevilən birinci günün çıxışı o qədər də mənə xal getirməsə. Biraz səsini verək, bunu da səsinə qulaq asan, zəhmət olmasa. Nikolay Naskov'un Sneg mahnısını oxumaq özü bir cürət tələb eləyir. Bəli, Nikolay Naskov necə böyük xoşbəxtlik ki, oradaydı. Özü də oradaydı. Bəli, bəli. Düzdür, şərhini ala bilmədim. Çünki orada mühafizələr filanını qorudurlar. Hal-hazırda onun səhhətinə bağlı böyük problemləri var. Amma mən çox şadam ki, o eşitdi. Ən azı göz-gözə də olsa birbirimizə baxıb gülümsəyə bildik. Super. Səncə, Tofiq, biraz arıqlamısan yeri gəlmişkən. Biraz, bəli. O mandan sonra hərəkət edəyim. Qoy, demirəm də qalmasın. Bundan sonra, bu yarışmadan sonra həyatda nə dəyişəcək? Və hansı təəssüratlarla? Çünki hər bir belə yarış, hər bir belə müsabiqə böyük bir stimuldur, böyük bir motivasiyadır. Biz bu haqda danışaq, amma reklamlardan sonra, yoxsa danışaq sonra. Aha, okey, danışaq sonra reklamlara çıxacaq. Ümumiyyətlə, mən həyatımın planlı, yəni məqsədli yaşayan insanam. Birazdan da, bu biraz geniş mövzudur, birazdan da bu barədə sizə xüsusi söhbətlər, mövzularım olacaq. Bu planım da var idi və bundan sonraki planlarım da bəllidir. Əslində, tamaşaçıların çoxları bilir. İndi açıqlama. İndi açıqlamıram, tam reklamlardan sonra da açıqlayacaq. Reklamlara keçməmişdən əvvəl, indi Vitebsk'da Slavyanski bazarının səhnəsində çıxdım, lap yaxşı. Bizim də indi kasıbının olanından balaca bir səhnəmiz var. Gəl səni dəvət eləyək, ora daha sonra planların haqqında danışaq. Çox səhnələrdən gəşən səhnəmiz var bu arada. Çünki burada biz özümüzük. Tofiq Acıyev, Səhər Mərkəzində, buyur. Sən mənə yazıb yaradan, hislərimiz deyil ki sıradan, milyon qız olsa səni aradan, seçər gözlərim, anla. Sevilsən amma danırsan, ey, məndən özgələrə aldanırsan, ey, öz uduna özün elə yanırsan, ey, yetər gözlərim, anla. Bir baxışla səni ələ alaram, amma elə baxdım yox, nazınla elə oynayaram, çox iyi. Vaxtım yox, dünya bir yana, sən bir yana, ürəkdə dəli hisslər o yana, dayanır zaman biz görüşəndə, aşıq olmuşuq səndə məndə. Dünya bir yana, sən bir yana, ürəkdə dəli hisslər o yana, dayanır zaman biz görüşəndə, aşıq olmuşuq səndə məndə. Canan basır tər adama Gözlərin okiyan mənada Sənə heyranam hər mənada Yandır botlara yaxma belə Mənə sarayını səninlə daxma belə Az qala ərisin ürəyim buz Buraxma heç kimi yaxına belə Bir baxışla məni ələ alaraq Ağlımı aldın başımdan
başından, derdinden mecnun olaram bunalın hele la başından. Dünya bir yana, sen bir yana, üreyde deli hisler o yana. Dayanır zaman biz görüşende, aşık olmuşuk sende mende. Dünya bir yana, sen bir yana, üreyde deli hisler o yana. Dayanır zaman biz görüşende, aşık olmuşuk sende mende. Bakışla beni ele alarak aklımı aldın başımdan, derdinden mecnun olaram bunalın ele la başımdan. Dünya bir yana, sen bir yana, üreyde deli hisler o yana. Dayanır zaman biz görüşende, aşık olmuşuk sen de ben. Bu yoktu. Bilirdim, bilirdim. Bunu transfer. Bu mahnıya düşmür ha. Bu mahnıya ya. Tofik Hacıyev, karamelli ballı mahnıların lahir ifaçısı. Mahnılarında elə bil ki, çox şirinliyi var, həddindən artıq. Özü də şirin olmalı. Təşəkkür edirəm. Özünü deyə bilmərəm yani. Bir ballıca zövqlərimiz fərqlidir. Amma bizim şipşirin bir sponsorumuz var. Gəlin onun haqqında məlumat verin. Sonra da...
Tofiq bizə biraz əvvəl dedi ki, danışacağım sizə başqa planlarımız nədir, növbəti hədəfimiz nədir. Bizim verilişimizin sponsoru Təbəssüm Çayıdır. Təbəssüm Çayının hədəfi hər birimizin üzündə təbəssüm yaratmaqdır. Belə ki, dadı bergamot ətri və rəngi ilə təbəssüm çayları tam bir yenilikdir. Ləzzəti ilə üzünüzə təbəssüm bəxş edən əsl Ceylon keyfiyyətli yarpaqlı təbəssüm çayları süfrələrimizə yol açıb və artıq hər birimiz günə bir fincan təbəssümlə başlayırıq. Çünki Təbəssüm vaxtıdır. Təşəkkür edirik sponsorumuz Təbəssüm çaylarına və keçək Tofiqin planlarına. Bəli. Planlardan qabaq bu planlara çatmaqdan danışaq. Ki, məqsəd qoyursan, gedirsən, çatırsan. Haradan başlayır bu? Necə başlayır? Ümumiyyətlə, dediyim kimi, bayaq da dediyim kimi, mən məqsədlərlə və planlarla yaşayan insanım. Təbii ki, həyatdır, hər şey planlarımıza görə getmir. Necə ki, mən əslində bir il öncə getməliydim bu yarışa. Amma qismət elə gətirdi ki, onların 30 illik yubileylərinə Slavyanski bazardan danışırıq biz. Təsadüf elədi. Rusiyada keçirilən Slavyanski bazar yarışmasından. Və həqiqətən hər şey çalışıram planlı olsun, məqsədli olsun və bunun üçün özüm üçün motivasiya yaradıram. Slavyanski bazara getməmişdən öncə bu ənənəmə sadiq qaldım və yarışın öncəki qaliblərinin, oğlan ifaçılarının şəkillərini tapdım. O şəkillərin üzərinə gəlin bir yerdə baxaq. Özümü montaj elədim. Hansı ki onlar əsas mükafatı qazanıblar. O şəkillərə hər gün baxdım. Və təbii ki bu bir şəkillə düzələn bir şey deyil. Burada zəhmət var, burada əmək var, burada istək var. Amma bu məqsədi hər gün oyanıb o şəkili görmək və bilməlisən ki, bilirəm ki, artıq məqsədim nədir? Mən bu ilin sonuna doğru nə eləyəcəm? Maraqlıdır. Bəli. Yəni, arzuları vizuallaşdırmaq demək olar. Xoğlu özünü hazırladı ki, mən qalib olacam. Və buna həm hazır olmaq, həm məqsədi bilmək və yəni, bu insana həqiqətən böyük motivasiya verir və enerjisəl olaraq mən bir az həyatımda bu... Natiq hər gün mənim şəkilimə baxsa aparıcı ola bilər. Bəlkə də. Tofiq, qaydaq planlara. Aha, qaydaq planlara. Nə gözləyirik səndə, nə yeniliklər olacaq? Bu yaxın zamanlarda. Əslində, yeniliklər çoxdur, həqiqətən. Və ilk öncə onu demək istəyirəm ki, mən artıq böyük bir komanda ilə çalışıram. Təşəkkür edirəm onlara. Promix komandası bizim komandan adı bir adlanır. Bəli, Zaur Əliyev, Tufan. Biz birgə yeni mahnılar, yeni kliplər, yeni layihələr hazırlayırıq. Və artıq demək olar ki, bir neçəsi hazırdır. Bazar günü növbəti klipimizin çəkilişidir. Hər şey sürətli, bəli, hər şey sürətli gedir və bir şey də demək istəyirəm ki, bir neçə suallar verirlər ki, məsəl üçün, mahnının sinek mahnısında yazına yox deyib o yerini uzadırıq. Bunu izah eləmək istəyirəm ki, sadəcə musiqidə elə məqamlar var ki, orada o notu uzatmaq üçün hərif dəyişməyə icazə var. Yəni, bu ingilis dində də belədir, digər dillərdə də düzdür. Bizim dildə biraz buna ehtiyatla yanaşırıq. Amma bu buna görədir ki, o hərifindən daha çox notu uzada bilirik. Ona görə U demirik. Bunları izah eləmək istəyirəm. Çünki hər kəs yazır direktə və... Dimash fanatlarına salam demək istəyirəm, çünki Instagram səhifəm... Dimashın bütün fanatları da bizə baxır. Valla, inanın mənə ki, onlar hər yerə baxır, əminəm. Çünki Instagram səhifəmin, necə deyim, alt üst eləyiblər onlar. Hansı ki, bizim yarış boyu Dimashla bəzi məqamlarımız oldu, onun şəklini çəkdi və yaxud... Biz görürük indi, deyəsən, hal-hazırda onun. Bəli, bəli, o görüntüləri. Səsi var mı görüntülərin səslə verək? Şəkil de səhifləmirəmsin. Поставьте перед нами два мольберта. Мы устроим с Тофиком соревнования прямо сейчас, хорошо? Под ваши бурные аплодисменты. Тофик. Это достойно и уважения, и аплодисментов. Димаш и чекер, сен дейсен. Димаш, ты сен и чекер? Yox, aparcı isə məni çəkməyə çalışır və bu onun nəticəsidir. Sən elə gördü. Konseptual o görünür kifayət qədər. Əslində, yaxşı görüm. Bu da sən çəkmirsən, Dimashın. Bunu sən çəkmirsən. Bəli, mən karikatura çəkməyi sevirəm və bu da Dimashın reaksiyasıdır. Sonradan sağ olsun, Instagram səhifəsində də hər nə qədər təq eləməsə də... Var da onun bu xəsiyyətdir. Var onun bu xəsiyyətdir. Təq eləsəydi, düşünürəm ki, Instagram səhifəm daha çox artacaqdı. Amma zarfat bir tərəfə...
Çox şad oldum ki, həqiqətən o paylaşıb ki, o üzrxahlıq eləyirdi ki, hansısa ki, bəzi xallarda o simicilik eləmişdi. Başa düşdü, peşman oldu, kör peşman oldu. Ki başda orada. Mən girib yazacağım onu səhifəsində. Bəzi müğənnilər ki, onu çəkib. Bəzi müğənnilər olur da fake profillərlə girirlər, yazırlar ki, Tofiq. Bunu çəkən Tofiqdir. Tofiq Hacıyevdir bu. Planların haqqında danışdın, mahnıların haqqında danışdın. Bazar günü çəkilişlər başlayır. Hansı mahnı çəkilişlər başlayır? Dünyanın mərkəzində adlanır, yeri gəlmişkən. Şəhərin mərkəzindən ilhamlanmışam bəlkə də. Dünyanın mərkəzində adlanır mahnının adı. Ümid edirəm, bu mahnı ilə bir daha qonağınız olaram. Bəlkə də bəyənərsin, mən inanıram ki, bəyənəcəksin. Biz sənin bütün mahnılarını bəyənirik. Papasa gətirsən, bəyənəcək. Tofiq, uğurların bol olsun. Səsin daha da ucalardan gəlsin. Eurovizyona gedərsən. Əlbəttə ki, sevə-sevə növbəti hədəfim, növbəti o, necə deyərlər, vizual arzu panom odur. Çünki biz Turalla müzakirə elədik reklamda ki, niyə göndərmirlər Tofiq gedə bilər Eurovizyona? Biz gözləyirik sənin nəticələrini, uğurlarını, dəvət edirik səhniyə. Biz isə tamaşaçılarımızla sağollaşırıq. Sağ olun, özünüzə yaxşı baxın, sağlam olun, yaxşı olun, hər şey əla olacaq. Görüşərik. Olsun gərək ələ Bizi gözləyir qarşıda daha nələr Səbr ilə sonacan gün gələr Bitəcək yüzün yollar döngələr İstəmək bacarmaq qədərdir Gerisi qismətdir, qədərdir Ayrılmaq bizə zərərdir Ürəyim daşımaz ki bu dərdir Ah, qara dünyana tut əlimdən Rəqqat dünyama la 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 Ah, qara dünyana tut əlimdən Rəqqat dünyama la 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 Döyünür ürəyim sənə yana yana Mən günləri, ayları saya saya Həsrətəm sənə necə günəş aya Gəl son şans verək bu sevdaya İstəmək bacarmaq qədərdir Gerisi qismətdir, qədərdir Ayrılmaq bizə zərərdir Ürəyim daşımaz ki bu dərdir Ah, qara dünyana tut əlimdən Rəqqat dünyama la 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 Ah, qara dünyana tut əlimdən Rəqqat dünyama